Son zamanlar Azərbaycanda zəlzələlərin davamlı baş verməsi insanları təşvişə salıb. Vətəndaşların bəziləri də bina evlərini sataraq həyat evlərinə üz tutur. Bu da daşınmaz əmlak bazarında fərdi yaşayış evlərinin satışını həyata keçirən şəxslərin əlinə fürsətdir. Avtosferas xəbər verir ki, həyat evlərinin qiymətinin qalxdığını iddia edən vətəndaşlar narazılıq edirlər. Çoxsaylı şikayətlər nəticəsində Azərbaycan Qiymətləndiricilər Cəmiyyətinin sədri, iqtisadçı ekspert Vüqar Orucan müraciət etdi. Ekspert bildirdi ki, baş verən hər hansı bir hadisə, istər iqtisadi, istərsə də təbiət hadisələri daşınmaz əmlak bazarına təsirsiz ötüşmür. Baş verən hər hansı bir hadisə, istər bu iqtisadi hadisə olsun, istər təbiət hadisəsi olsun, daşınmaz əmlak bazarına təsirsiz ötüşmür və hər hansı bir qiymətlərə, əmlaka müəyyən təsir göstərmiş olur. Hesab edirəm ki, bu dövrü xarakter daşıyır və qiymətlərə müəyyən təsir göstərsə də segmentdə mənzillərin və fərdi yaşayış evlərinin bölgüsündə ciddi bir disbalans və nisbətə səbəb olmayacaq. Bəs güclü zəlzələ zamanı fərdi yaşayış evləri nə qədər təhlükəsizdir? Söhbət hündür mərtəbəli binada yaşamaqdan və yaxud da fərdi yaşayış evində yaşamaqdan getmir. İlk növbədə vətəndaşlarımız diqqət yetirilməlidir tikilinin keyfiyyətinə. Çünki elə ola bilər ki, fərdi yaşayış evi olsun, amma tikinti işləri qayda və prosedurlara uyğun aparılmasın və bu baxımdan keyfiyyətli bir tikinti olmasın. Həmin tikintidə təhlükə daha çox ola bilər, nəinki bütün prosedurlara uyğun şəkildə tikilmiş, keyfiyyətli materiallardan istifadə edilmiş yüksək mərtəbəli binalarda ev alınması doğrudan da çox ciddi bir qərardır. Bu qərarı verməmişdən qabaq mütəxəssislərlə məsləhətləşməlidirlər. Həmin əmlakın yerləşdiyi ərazisindən, infrastrukturundan tutmuş tikintinin keyfiyyətinə qədər ciddi şəkildə məlumat bazası əldə etməlidirlər. Sonra qərar verməlidirlər.